Salam, Qadı İdmanda olmalıdır deyib yenidən sizinlə görüşünüzə gəlmişik. Bugünkü qonağımızın əsas uğurlarından biri ölkəmizin ev sahibliyi etdiyi 4-cü İslam Həmrəlliyi oyunları ilə bağlıdır. O bu mötəbər yarışda gümüş medal qazanıb. Biz inanırıq ki, potensialı və əzmkarlığı sayəsində gələcəkdə daha yaxşı nailiyyətlər qazanacaq. Bugün adaşım, karateçi Fərdə Əliyeva ilə İdmanda qadından danışacaq. Xoş gördük Fərdə, necəsən? Xoş gördüm, çox sağ olun, siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Müsahibələrində birində oxumuşdum ki, karateyə qardaşına dəstək olmaq üçün könülsüz şəkildə getmişsən. Bu doğrudan da belə olub. Doğrudan da belə olub. Bilirsiniz də, yəqin Azərbaycanlı ailələrdə həmişə, yəni, iki uşaq varsa hamısı eyni yerə gedir də. Yəni, birini evdə qoyub, o birisini aparım, elə alınmır. Birinci mənim istəyimdən rəqsə başladıq. Qardaşımla bir yerdə o vaxt məşhur balni tans rəqsinə gedirdik, bir yerdə oynayırdıq. Ondan sonra çıxdıq Azərbaycan milli rəqsinə getdik. Ancaq ikimiz də razı deyildik də bu vəziyyətdən. Yəni demək olar ki, qardaşın karateni seçdiyi və görə təşəkkür də etmək olar, çünki bugünkü nailiyyətləri və görə. Əslində, hə, elədir. Yəni, o mənə çox dəstək oldu. Yəni, o mənə, mən ona. Yəni, birgə addımlayırdıq karatədə. Sadəcə o zədəsinə görə sonra çıxmalı oldu. Mən qaldım. Yəni, indiki hər şeyimi mən ona borcluyam. İdmanda, həyatda qazandığım bütün nailiyyətləri mən ona borcluyam. İlk əvvəllər məşqə başlayanda zalda səndən başqa bildiyimə görə qız olmayıb və oğlanlarla məşq etməli olmuşsan. Elədir. İlk məşqə başlayanda ümumiyyətlə mən zala getdim birinci yoxlanış üçün baxmağa. Qız yox idi. Özümü biraz narahat hiss elədim. Dedim, amma burada bir şey yoxdur da onlar eləyə bilirsə mən də eləyə bilərəm. Elə başladıq. Elə alındı ki, sonra, nə bilmirəm, mənə bax başıma aladırlar yoxsa. Müəllimin dediyinə görə mən oğlanlardan da yaxşı eləyirdim təzə-təzə başlayanda. İndi sözsüz oğlanlar bizdən çox güclüdür. Amma təzə məşqə başlayanda oğlanla qızın bərabərliyi olur güc baxımından. Sonra böyüdükcə indi oğlanların genetikasından qızların genetikası biraz fərqlənir. Ona görə qızlar dala qalır. Amma təzə başda hə, mən onlardan çox yaxşı idim. Hələ bayaq dediyin kimi, dedin ki, onlar bacarsa, mən niyə bacarmam? Səhv etmirəmsə, elə onların bacarıb, mən niyə bacarmıram deyib, həm də qələbə qazanmağa da başlamışsın. Birinci təzə-təzə bazı hərəkətləri öyrənirlər. Bazı hərəkətləri asant gəlir, sonra keçirik döyüşə. Döyüşə keçəndən sonra məcbur qaldım, oğlanlarla döyüşməyə başladım da. Ondan sonra elə oldu ki, mən onları uduzanda əsəbdən partlayırdım. Otururdum, orada ağlayırdım. Əlcəmi çıxardım, atırdım, müəllim bir neçə dəfə məni zaldan qovub buna görə. Sonra elə olurdu ki, özümdə yer tapa bilmirdim ki, mən necə uduza bilərəm, eyni başlamışıq, eyni şeylər eləyirik. Sonra yavaş-yavaş başladım mən onları üstələməyə. Elə döyüş günləri olurdu ki, mən 5 döyüşün 5-ində qələbə ilə başa vurub evə gəlirdim. O mənim üçün dünyanın ən gözəl günləri idi də. Yəni, bir idmançı kimi sənə çox qəşəng başa düşürəm. Yəni, mən özüm də səndən eyni xarakterli olduğum üçün çox gözəl başa düşürəm. O, əsasən də məşqdə bir idmançıya, həmin momentdə tatamidə sənin rəqibin sayılır. Ona uduzmağı və özünə sığışdırmamağı çox qəşəng başa düşürəm. Fərdə, gəl ilk qələbəndən danışaq. O anı necə xatırlayırsan? İlk qələbəm 2011-ci ildə olub, yəni ilk qələbəm Azərbaycan daxilində deyirsinizsə, 2008-ci ildə ilk dəfə çıxdığım yarışda Respublika çempionu oldum. Mənim üçün çox həyəcanlı idi. Bir dənə mənim o yadımdadır ki, atam işdən geç çıxıb gəlmişdi. Döyüşün əvvəli başlayanda atam orada yox idi. Döyüşün axırında çıxanda atam orada görəndə elə döyüşdən çıxan kimi qaçıbın qucağına öpmamışdım ki, mən gördüm, mən çempion oldum, gördüm, mən bacardım. Bir dənə o yadımdadır, başqa heç nə. Yəni, demək olar ki, biz əslində bu proqramda dəstək olanlardan da danışırıq. Yəni, bugünkü Fəridə olmağın üçün, yəni, kimdən dəstək görmüşsən? Ən çox dəstək müəllimimdən görmüşəm, şəxsi müəllimimdən. Bir neçə dəfə xaricə yarışa getmişdik, iki dəfə səhv eləməmsə yarışa getdik, mən məğlub oldum yarışda. Arxasıca dünya çempionatı gəlirdi. Məni silmək istəyirdilər axırıncı yarışlarda uduzduğuma görə, amma müəllimim mənə inandı və dedi ki, siz baxarsınız, o medal götürəcək. 20 nəfər gedən yarışda 2 medal götürdük, birini mən götürdüm, birini başqa məşqdaşım götürdü. Ondan sonra mənim özümə inamım çoxaldı. Müəllimim mənə inanmağı, mənim özümə inanmağımı daha da dəstəkləndi, belə deyim. Ancaq ailədən söhbət gedirsə, ilk başda
atam da, anam da dəstək olublar. Daha sonra Azərbaycan mentalitetinə uyğun olaraq, qız nədir, mən nədir, da böyüdün, çıx evdə otur, ev işi gör, dərs oxu, insta get. Mənim ki, mən sizin dediklərinizin hamısını eləyəcəm, amma məni idmanımdan ayırmayın. Bəli, yəni mən də rastlaşmışam belə bir çətinliklərlə, amma belə deyək ki, mən belə başa düşdüm ki, artıq valideynlərim səni başa düşüb və sənə dəstək edirlər hal-hazırda. Yəni bu həqiqətən də çox sevindirici bir haldır. Çünki qızın arxasında ailənin dəstəyi olanda o özünü daha da güclü hesab edir, daha da güclü olur. Gəl İslam oyunlarından əvvəlki nailiyyətlərindən danışaq. Yəni İslam oyunlarına qədər gələn yoldan danış bizə. Hansı çətinliklərdən keçmisən? İslam oyunlarına qədər olan nailiyyətlər desə, mən bir dəfə dünya çempionatında birinci mükafatçı olmuşam. İki dəfə dünya kubokunda finala yüksəlmişəm. Bir dəfə çempion olmuşam, bir dəfə ikinci yer olmuşam. Yəni dəfələrlə beynəlxalq turnirlərin qalibi idim. Ancaq İslam oyunları mənim həyatımın dönüş nöqtəsi olub, belə deyim. Nəyə görə çox cavan idim. 18 yaşım təz olmuşdu. İlk dəfə idi belə böyük yarışa çıxırdım. Bilirsiniz də, olimpiyada, olimpiyadada, İslam da olsa, Avropa da olsa, yəni istər-istəməz insan üstündə bir ağırlıq var. Əsasən də bu yarış öz ölkəndə keçirilirsə, özü daha da elə bil adamın üstünə daha ağırlıq gəlir. Mənim xoşum gəlmir ümumiyyətlə, mənim ailəmdən kimsə gəlsin, otursun mənə baxsın. Mən evdə tapşırmışdım ki, qəti şəkildə gəlməyin. Amma onlar gəlmişdilər, sözümə qulaq asmamışdılar. Elə bil, özümü narahat hiss edirəm. Sanki medal götürməkdən də əlavə özümü onlara sübut eləməyə çalışıram. Ona görə mən biraz psixoloji daha da zəifləyirəm bu moment. Yəni, tək medala, tək döyüşmə yox, sanki onlara da fokuslanmalı oluram. Ona görə sevmirəm mən ailəmdən kimsə izləməyini. Yəni, qardaşım xaric olar. Yəni, adaş olaraq həqiqətən də çox bağlı. Yəni, oxşarıq. Oxşarıq, bəli, həqiqətən də çox oxşarlıqdır. Bəs karateçi olaraq Fəridə yəni, kitab oxumağı sevirmi? Hansı janrda kitablar oxuyursan ümumiyyətcə? Kitab oxumağı sevirdim, ta ki bizim gündə iki dəfə məşqlərimiz başlayana qədər. Yəni, o period var, özün də bilirsən yaxşı. Bir yaş qrupuna keçəndən sonra artıq məşqlər gündə iki dəfə olur. İstər-istəməz yatmalısan, durmalısan, yeməlisən, məşqləmsən. Bundan başqa bir iş yoxdur. Ona qədər mənim sevdiyim janr daha çox dedektiv janrıdır. Azərbaycan görkəmli yazıçılarının, Çingiz Abdullayev, Elxan Elatlının, demək olar bütün əsərlərini oxumuşam. Biraz yoxlamışdım cinayət və cəzanı oxumaq istəyirdim. Gördüm ki, mənlik deyil, çox çətin dildə yazılıb. Daha çox sevirəm yumuşaq dildə, hamının başa düşdüyü tərzdə olan, sadə, anlaşılan dildə olan kitabları oxumağı sevirəm. Belə də universitet oxumuşam, universitet kitablarıdır, beynəlxalq münasibətlər üzrə oxumuşam. Sevirəm, yəni oxuduğum, orada öyrəndiyim şeylər, tarixlə bağlı, keçmiş idarə etməklə bağlı olan şeyləri oxumağı çox sevirəm. Dostluq qurmağa, insanlarla ünsiyyət yaratmağa karate kömək edir, yoxsa əksinə? İdmana başlayandan sonra da bir müddət utancaq idim, bir il haradasa. Ondan sonra idman mənim həyatımda çox sosiallaşmağıma çox kömək elədi. Həm də bilirsən, yəqin ki bilirsən, insanlardan fərqlənmək onların sənə daha çox çəkməyinə səbəb olur da. Sən onlar kimi deyilsən, sən onlardan fərqli işlə məşğulsan, istər-istəməz onlar səndə maraqlanırlar, onlar səndə yaxınlaşırlar. Belə-belə həyatımda yəni, çox gözəl dostlarım var, çox gözəl ünsiyyət qurduğum insanlar var, heç bir sıxıntı çəkmirəm. Dostların ancaq karateçilərdir, yoxsa başqa yəni, sahədən də dostlarım var? Başqa sahədən əlbəttə dostlarım var, universitetdən dostlarım var. Karateçi olmağın, onların yəni, belə bir təhər gəlmir onlara, çünki mən özüm onları yaşayıram. Yəni, idmandan kənar dostların olanda onlar bir idmançı kimi səni başa düşmürlər. Bəzən çağıranda, yəni deyəndə ki, yorğundan başa düşmürlər səni o barədə. Elə ürəyimdəkiləri dedin, dostlarım məndən inciyirlər. Onların xoş günlərində iştirak edə bilmirəm, toyu olur, gedə bilmirəm, nə bilim nişanı olur, Bakıda olmuram. Ona görə inciyənlər olur. Ancaq ki, düşünürəm ki, onlar mənə başa düşürlər və onlar mənə fəxr eləyirlər. Çünki həmişə bu sözü dillərinə gətirirlər ki, biz sənə fəxr eləyirik ki, belə bir idmançı qız bizim yanımızdadır, bizlə dostluq eləyir. Adaşım, səncə qızlar niyə görə karate ilə məşğul olmalıdırlar? Qızlar karate ilə məşğul olmalıdır ona görə ki, qızların bacara biləcəyi bir idman növüdür. Daha az travmalı və daha incə, görkəmli ola bilərlər.
Yani o biri idmanlara anti reklam kim olmasın, ancaq karatədə qızlar üçün də bədənin quruluşunu dəyişmək çox ciddi bir şəkildə olmur. Ayaqlar əyilmir, nə bilmə, çox zədə almırlar. Ona görə karatə məncə ideal idman növüdür qızlar üçün. Eyni zamanda məncə taekwondo da elədir. Fərdə, bir də İslam oyunlarından istəyərdim danışım. Yəni, bayaqları dediyimiz kimi öz ölkəmizdə olmuşdur bu yarış və o yarışda sənin qələbə qazanmağın bir başqa hissi idi. O hansı hissləri idi? Xahiş edirəm, ondan biraz danışasam. O hisslər, bilirsin necə, ikinci yerə çıxmaq idmançının bəlkə də bədbəxtçilik kimi bir şeydir. Mən onu qələbə saymıram. Ancaq əlbəttə ora qədər gəlməyin özü də bir qələbədir. O periodu keçmək, o məşq hazırlıqları, gündə 2 dəfə olan məşqlər, çox çətin keçən məşqlərdən sonra medal götürdüyümə görə çox sevinirəm. Ancaq İslam oyunlarından sonra, yəni hamı bilir ətrafımda, mən xeyli müddət özümə gələ bilmədim. Ki mən uda uduzdum finalda. Mən yəni o qədər qabağa düşmüşdüm, çox güclü idmançı ilə idim, türk idmançısıyla döyüşürdüm. O qədər qabağa keçmişdim, ancaq sonda mən ona məğlub oldum. Mən özümə yer tapa bilmirdim. Bir yandan sevinirəm, hamı məni təbrik eləyir, bir yandan qürurluyam. Ancaq öz içimdə bilirəm ki, mən çempion olmalıydım və mən daha yaxşısını eləməliyim. Zaten idmançıların heç birinə kimdən sorursan ikinci yeri heç kim bəyənmir. Təbii ki, hamımız şükür eləyirik, amma heç kim, heç bir idmançı onu bəyənmir. Eyni anda da soruşmaq istəyərdim. Gələcəkdə kariyerinlə bağlı nə düşünürsən, nə planlar var? Elə bu çəkilişin düşdüyü il yaxşı oldu, bu ildə İslam oyunları var, bildiyiniz kimi. İslam oyunlarına hazırlaşırıq və qarşıda Avropa çempionatımız. Hazırlıqlar necə gedir? Yeni müəllim gəlib bizə, Ukraynadan bizə baş məşqçi gəlib xanım idmançılara, yəni xanımlara. Təzə başlamışıq bir yerdə işləməyə, inşallah düşünürəm ki, İslam oyunlarına qədər bir-birimizi başa düşüb yaxşı nəticələr əldə edəcəyik. İnşallah sənə uğurlar arzulayıram. Eyni zamanda da istəyirəm ki, gələcəkdə, yəni bilirsən ki, hal-hazırda karate Azərbaycanda sevilən və populyar idman növlərindən biridir. Qızlarımıza nə tövsiyə edə bilərsən? Qızlarımıza tövsiyə edə bilərəm ki, ümumiyyətlə bir şey başlamaq üçün gərək yəni yoxlayasan da, özünü sınayasan. Məncə başlasınlar. Məncə gəlsinlər, yoxlasınlar. Əminəm ki, çoxsu sevəcək. Çoxsu davam eləmək istəyəcək. Və qadınlar idmanı, ümumiyyətlə karate kimi idmanı çox tez götürürlər. Orada biraz elastiklik var, biraz başın işləməyi var qadınlarda. Məncə bu çox yaxşı alınacaq. Ona görə məncə gəlsinlər. Gəlsinlər və yoxlasınlar. Bugünkü söhbətimizə görə çox sağ ol Fərdə. Çox xoş oldu səndən söhbətimiz. Çox maraqlı keçdi. Çox sağ ol ki, dəvətimizi qəbul elədin və gəldin. Çox sağ olun ki, siz məni dəvət elədiniz. Qadın idmanda da gözəldir. Qadın hara getsə, orada çiçək açar. Özünüz də bilirsiniz. Çox sağ olun. Siz sağ olun. Fərdən timsalında onu da bildik ki, əvvəlcədən sevmədiyim bir idman növü sonradan həyatın tərzinə çevrilə bilər. İdmanda özünü tapan hər kəsə uğurlar. Görüşərik.